xaricdən maliyyələşən bu dələduzlar onların ailə maraqları Azərbaycanla bağlı deyil. Onların ailə perspektivləri Azərbaycan gələcəyi ilə bağlı deyil. Çünki ailələri xaricdə, evladları xarici ölkə vətəndaşlığında və hətta evladlarının adı belə Azərbaycan sayağı, müsəlman sayağı deyil. Amma bu adamlar düşünülmüş şəkildə Azərbaycandan kənarda yaşamağı düşünürlər. Düşünülmüş şəkildə bu siyasətə aparırlar. Azərbaycan müxalifətində mafiyalaşmış hissəsi bu işlə məşğuldurlar. Onların nəzarətində olan mətbuat da xaricdə, onların nəzarətində olan biznes də xaricdə, onların rəhbəri elədiyi, qurumların təlimat aldığı mərkəzlər də xaricdə. Mənim üzərimə kimi çıxardılar? Anası erməni. Bunlar müxalifətdən bir qanı qarışıq erməni dığasını çıxardıb mənə hörmətdən salmağa təşəbbüs göstərdilər. Siz bir tərbiyəsizliyin dərəcəsinə baxın ki, tərbiyəsizliyin həddinə baxın ki, deməli Zoom müşavirəsində bizim mətbuat imkanlarımızın məhdudlaşdırılması xüsusi mövzuya çevrilir, müzakirəyə çevrilir. Orada blokadada olan adamın iştirakı ilə, dırnaq arası blokadada olan adamın iştirakı ilə, güya internet xətti yoxdur deyən adamın iştirakı ilə, mənim imkanlarımın, mətbuat imkanlarımın məhdudlaşdırılması müzakirə olunur. Və orada verdikt belə olur ki, hələ vaxtı deyil, zamanı gələndə hücuma keçərik ifadəsi olur. Və sonra da bu zarətqası qutardıqdan sonra efirdən çıxan bu adamın dalıca nə görürük? Bunun sağdışı deyir ki, bunlar onsuz da filan şey idilər, gedib görüşəndən sonra lap tamamilə başqa şey oldular. Heç ayağı silib beyin yaramayan bir əşyəyə çevrildilər. Özləri hücum eləyirlər, özləri təhqir eləyirlər, özləri hörmətsizlik eləyirlər. Sən bunlara cavab verirsən, deyirlər ki, müxalif.